Videonu izlemezden evvel beğenmeyi ve abone olmayı unutmayın. Milli Məclisin deputatı Fazil Mustafa'ya suiqəst təşəbbüsünün detalları bəlli olub. Musavat.com'un məlumatına görə, Zabrat qəsəbəsində yerləşən evinin qarşısında silahlı hücuma məruz qalan millət vəkilinə avtomat silahdan çoxsaylı atəş açılıb. Mustafa iki güllə yarası alıb. Çiyin nahiyəsindən və ayağından yaralanan millət vəkilinə hazırda öz evində həkim müdaxiləsi edilir. Polis hadisə yerindədir. Fazil Mustafa'nın yaxınlarından biri Musavat.com'a bildirib ki, deputat evə gələn zaman öz maşınını evinin qarşısında saxlayıb düşərkən avtomat silahdan onun üzərinə atəş yağdırılıb. Millət vəkilini öldürmək istəsələr də xoş təsadüfdən güllələrdən ikisi həyatı təhlükə təşkil etməyən orqanlarına dəyib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.